Ya Allah, hər vaxtımız xeyir olsun, əziz xalqımız, əziz millətimiz. Allah sizlərə bərəkət versin, əziz dostlar. Biləcəri qəsəbəsindəyik. Məlik Həsənov küçəsi, əziz dostlar. 91 nömrə marşrutun yolu. Marşrutlara cəmi 70-80 metr məsafədə əla bir yerdə, əziz dostlar. Qapının qarşısına kimi asfalt küçə olan bir ərazidə bələdiyyə sərəncamı qarşıda görürsünüz. Belə bir 6 qarajlı, 3 otaqlı, 6 qarajlı evimizi sizə təqdim edəcəyik, əziz dostlar. Deməli, evimiz yuxarıda 3 otaqdır. Bir mətbəx, hamam, sanitar qovşağı. Tam təmirlidir, əziz dostlar. Köç-köşə. Aşağıda isə deməli eyni üstün altı eyni proyekt aşağıda da var, əziz dostlar. Burası təmirsiz sadəcə olaraq 2 maşın rahatlıqla həyətə daxil ola bilir. Təxminən 2 sota yaxın bir ərazidədir. Aşağıda sanitar qovşağı da var. $14 daş nedir? 14 daş. Alt garajda altı. Əziz dostlar, evimizin alt hissəsini, daha doğrusu, oranı mən şəxsən mərtəbə hesab edirəm. Yəni 14-15 daş deyəm, 3 metrə yaxın məsələ. Oranı ev kimi də rahat şəkildə düzəldib, şərait qurub yaşamaq olar, əziz dostlar. Sonra başda qardaşım, görsək gəl qonaq otağına. Sol tərəfdə belə bir mətbəximiz var. Evimizin istilik sistemi kombidir. Gördüyünüz kimi. Bu da belə bir yataq otağı var. Yataq. Bu da növbəti bir yataq otağıdır. Evimiz çox gözəl bir yerdə yerləşir. Sağlam bir ərazidədir. Burası isə hamam sanuzeldir. Demək, əziz dostlar, qonaq otağındayıq. Qonaq otağı altının 4-dədir ölçüsü. Yəni 24 kvadrat. Gördüyünüz digər yataq otaqları həqiqətən də böyük ölçülərdədir, əziz dostlar. Evimizin hər mərtəbəsi minimum 90 kvadrat metr, yəni. Minimum 90 kvadrat. Ola bilsin, biraz artıq olar. Qiymət də münasibdir. Təcili satılır, əziz dostlar. Təcili satılır. 110.000 manat ev sahibi tərəfindən qiymət təyin olunub. Real müştəri inşallah mütləq şəkildə endirim də olunacaq. Amma çox əla yerdədir. Sağlam və keyfiyyətli bir evdədir, dostlar. Allah xeyir versin. Alana, satana əziyyət keçən bizlərə də.